Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbəri izləyirsiniz. Studiyada Samira Mustafayevadır. Fevralın 28-də Prezident İlham Əliyev Kuba Respublikasının vitse-prezidenti Salvador Antonio Valdes Mesa'nın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Prezident İlham Əliyev 2019-cu ildə Qoşulmama Hərəkatının Bakıda keçirilən zirvə görüşündə Kuba Prezidentinin iştirakını məmnunluqla xatırladı. Qoşulmama Hərəkatında Azərbaycanın sədirliyinə göstərdiyi dəstəyə görə Kuba tərəfinə minnətdarlığını bildirdi. Dövlətimizin başçısı Qoşulmama Hərəkatını daha da inkişaf etdirmək üçün səylərini bundan sonra da davam etdirəcəyini və ölkəmizin bu hərəkatın beynəlxalq münasibətlərdə mühüm rol oynaması istiqamətində çalışdığını vurğuladı və dedi ki, dünyada post-Covid dövrü ilə bağlı geniş müzakirələrə ehtiyac var. Prezident İlham Əliyev vurğuladı ki, ölkəmizin qoşulmama hərəkatına sədirliyi bu il başa çatacaq və Azərbaycan 4 il ərzində sədr ölkə olaraq yaxşı irs qoyub. Dövlətimizin başçısı bu xüsusda təşkilatın təsisatlanması, onun parlament və gənclər şəbəkəsinin yaradılması və digər təşəbbüslərimizi qeyd etdi. Əməkdaşlığımızın inkişafı üçün böyük perspektivlərin olduğunu bildirən Prezident İlham Əliyev bunun səhiyyə sahəsində xüsusi əhəmiyyət kəsb etdiyini vurğuladı. Həmçinin turizm, təhsil, kənd təsərrüfatı, mədəniyyət, əczaçılıq kimi sahələrdə əlaqələri inkişaf etdirmək üçün imkanların olduğunu dedi. Ölkələrimizin ənənəvi dostluq münasibətlərini beynəlxalq təşkilatlarda, o cümlədən qoşulmama hərəkatında sıx əməkdaşlıq etdiyini vurğulayan dövlətimizin başçısı pandemiya dövründə Kubalı həkim və tibb işçilərinin Azərbaycanda fəaliyyətinin yüksək qiymətləndirildiyini dedi. Bu amilin iki tərəfli əlaqələrimizin inkişafına əsaslı töhfə verdiyini vurğuladı. Kubanın vitse prezidentinin səfərinin münasibətlərimizin genişləndirilməsinə əlavə təkan verəcəyinə ümidvar olduğunu bildirən Prezident İlham Əliyev Azərbaycana səfərin onda xoş təəssüratla yadda qalacağına əminliyini ifadə etdi. Qoşulmama hərəkatının COVID-19-a qarşı mübarizə üzrə təmas qrupunun zirvə görüşündə iştirakə dəvət və qəbula görə minnətdarlığını bildirən Salvador Antonio Valdes Mesa ilk növbədə Kuba prezidenti Miguel Díaz-Canel Bermudesin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Kuba prezidentinə çatdırmağı xahiş etdi və onunla görüşünü məmnunluqla xatırladığını bildirdi. Qonaq ənənəvi dostluq münasibətlərimizin inkişafında Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin və Fidel Castro'nun mühüm rol oynadıqlarını qeyd etdi. O, bu il ulu öndərin anadan olmasının 100 illiyinin qeyd edildiyini xüsusi vurğuladı. Salvador Antonio Valdes Mesa ölkələrimiz arasında münasibətlərin daha da inkişafında Kuba tərəfinin də ciddi siyasi iradəsinin olduğunu dedi. Azərbaycanın qoşulmama hərəkatına sədirliyinin COVID-19-a qarşı mübarizə kimi çətin bir dövrə təsadüf etdiyini, lakin ölkəmizin təşkilata çox fəal və uğurlu sədirliyini davam etdirdiyini deyən qonaq, qoşulmama hərəkatının inkişafı üçün ölkəmizin böyük işlər gördüyünü, təşkilata üz dövlətlərə dəstəyini əsirgəmədiyini xüsusi vurğuladı və buna görə təşəkkürünü bildirdi. Kubanın vitse prezidenti dedi ki, beynəlxalq təşkilatlar çərçivəsində də ölkələrimiz arasında sıx əlaqələr mövcuddur və Kubanın G77-nin sədri qismində əməkdaşlığımızı dərinləşdirmək və bu iki təsisat arasında münasibətlərin inkişafında maraqlı olduğunu, Cənub-Cənub əməkdaşlığının dərinləşməsi üçün çalışdığını qeyd etdi. Qonaq ölkəsinin illər ərzində blokadaya məruz qaldığını, amma Kuba xalqının mübarizə və azadlıq əzminin tükənmədiyini vurğuladı. BMT Baş Assambleyasında Kuba ilə əlaqədar təqdim olunan qətnamələrə göstərdiyi dəstəyə görə Azərbaycana təşəkkürünü bildirdi. Dövlətimizin başçısı Azərbaycan və Kuba xalqlarının azadlıq uğrunda mübarizlik əzmlərinin oxşar cəhətlərdən olduğunu qeyd etdi, xalqımızın işğal və təcavüzlə heç zaman barışmadığını, öz torpaqlarımızı 30 ilə yaxın davam edən işğaldan azad etdiyimizi diqqətə çatdırdı. Prezident İlham Əliyev dedi ki, Kuba xalqı dünyaya sübut etdi ki, azadlıq uğrunda mübarizədə bütün məhrumiyyətlərə dözüb və bizim qələbəmizdə də Kuba xalqında olduğu kimi mübarizlik hissi mühüm rol oynayıb. Bu oxşarlıq isə xalqlarımızı bir-birinə daha da bağlayır. Bosniya və Hersegovinanın rəyasət heyətinin sədri xanım Jelka Cvijanoviç Azərbaycana səfərə gəlib, hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Heydər Əliyev beynəlxalq aeroportunda Ali Qonağın şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb. Bosniya və Hersegovinanın rəyasət heyətinin sədrini Azərbaycanın baş nazirinin birinci müavini Yaqub Eyyubov, Xarici İşlər nazirinin müavini Xələf Xələfov və digər rəsmi şəxslər qarşılayıb. Welcome.
Azərbaycan BMT'dan sonra dünyada ikinci böyük beynəlxalq təsisat olan Qoşulmama Hərəkatının nisbətən yeni üzvü olsa da 4 il bundan əvvəl üzv dövlətlər yekdil qərarla hərəkatda sədirliyi ölkəmizə həvalə etdilər. Sədirliyin ilk günündən həmrəyliyin, qarşılıqlı dəstək və Bandung prinsiplərinin təşviqinə mühüm töhfələr verən Azərbaycan həm də çəkinmədən dünyada baş alıb gedən haqsızlığa, ayrı seçkiliyə etirazını bildirdi. Qoşulmama Hərəkatının təsisatlanmasında mühüm addımlar atıldı. Parlament və gənclər şəbəkələri yaradıldı. Davamı əməkdaşımız Südabə Cihangirlinin şərhində. Dünyanın 120 ölkəsi arasında əməkdaşlığın inkişafında mühüm siyasi platform olan Qoşulmama Hərəkatı Azərbaycanın sədirliyi dövründə uğurlu və məhsuldar dövrünü yaşadı, daha da gücləndi. Hərəkatın parlament və gənclər şəbəkələrinin təsis olunması yeni dünya düzənində təsisatın fəaliyyətini xeyli genişləndirdi, rolunu və nüfusunu artırdı. Hesab edirəm ki, indi institusional inkişaf istiqamətində daha çox addımların atılması üçün düzgün vaxtdır və bu da öz növbəsində bizə beynəlxalq arenada maraqlarımızı qorumağa və əlbəttə ki, ölkələrimiz arasında həmrəyliyin gücləndirilməsinə kömək edəcək. 2019-cu ildə Qoşulmama Hərəkatında sədirliyə başlayan Azərbaycan həmrəliyin və qarşılıqlı dəstəyin möhkəmləndirilməsi, təsisatın institusional inkişafı istiqamətində mühüm addımlar ataraq, üzv ölkələrin marağına uyğun qlobal təşəbbüslərlə çıxış etdi. Azərbaycanın sədirli səlahiyyətinin daha bir il uzadılması, üzv ölkələrin bu fəaliyyətə verdiyi yüksək qiymət və göstərdikləri böyük etimad idi. Azərbaycan Qoşulmama Hərəkatına sədirlik eləməsi əslində bu hərəkatın canlanmasına səbəb olan əsas amillərdən biri oldu. Xüsusilə də burada daha çox təşəbbüskarlıq çox önəm daşıyır və Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin də bu istiqamətdə çox şaxəli təşəbbüskar fəaliyyəti bu qurumun özündə də müəyyən dərəcədə əvvəlki sükunəti ortadan qaldırdı. Dünya COVID-19-la sınağa çəkildiyi zaman Azərbaycan 80-dən çox üzv ölkəyə maliyyə və humanitar yardım təmin etməklə həm də peyvənd millətçiliyinə etirazını bildirdi. Bu haqlı tələbi Birləşmiş Millətlər Təşkilatı da dəstəklədi və aparılan mübarizə peyvəndlərin ədalətli paylanmasına mühüm təsir göstərdi. Beynəlxalq hesabatlara əsasən dünyada mövcud olan peyvənd dozalarının 75%-i 10 zəngin ölkə tərəfindən alındığı halda, aşağı gəlirli ölkələrdə isə peyvəndləmə 2%-dən azdır. Cari ilin mart ayında Azərbaycanın təşəbbüsü əsasında BMT-nin İnsan Hüquqları Şurasında Qoşulmama Hərəkatı adından peyvəndlərə bərabər və universal çıxışın təmin edilməsinə dair qətnamə qəbul edilib. Azərbaycanın təsisatda uğurlu fəaliyyətini şərtləndirən mühüm amillərdən biri ölkəmizin qlobal məsələlərlə bağlı açıq və prinsipial mövqeyiydi. Ədalətsizliyə, beynəlxalq hüququn pozulmasına, müxtəlif münaqişələrə qarşı sərgilənən selektiv yanaşmaya və ayrı-seçkiliyə qarşı mübarizə aparan Azərbaycanın haqlı mövqeyi də hər zaman üzv dövlətlər tərəfindən dəstəkləndi. 2020-ci ildə vətən müharibəsi dövründə BMT səviyyəsində Azərbaycanla bağlı bir qətnamə qəbul edilməsinə cəhd edilərkən, həmən bu təşkilata üzv dövlətlər bu məsələyə öz etirazlarını bildirdilər. Və burada eyni zamanda təkcə bu məsələ deyil, yəni Qarabağla bağlı, ermənilərin törətdikləri vəhşiliklərlə bağlı davamlı olaraq bu hərəkət çərçivəsində bəyanatlar qəbul edilib. Azərbaycanın Qoşulmama Hərəkatındakı uğurlu sədirliyi həm də ölkəmizin beynəlxalq münasibətlər sistemində qazandığı siyasi nüfus, qlobal həmrəyliyə, əməkdaşlığa, təhlükəsizliyə verdiyi mühüm töhfənin nəticəsidir. Südabə Cahangirli, Elnur Orucov, ATV Xəbər. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Rusiyalı həmkarı Sergey Lavrovla birgə mətbuat konfransı keçirib. Hər iki nazir Azərbaycanla Ermənistan arasında sülh danışıqları ilə bağlı son vəziyyət, regional əməkdaşlıq və nəqliyyat dəhlizinin yaradılması məsələsi ətrafında fikirlərini bölüşüb. Jurnalistlərin suallarını cavablandırıblar.
Azərbaycanda səfərdə olan Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycanlı əmkarı Ceyhun Bayramovla təkbətək və geniş tərkibdə görüşlər keçirib. Görüş zamanı iki ölkə arasındakı münasibətlər, regional əməkdaşlıq və nəqliyyat dəhlizinin yaradılması məsələsi ətrafında fikirlərini bölüşüblər. Görüşdən sonraki mətbuat konferansında Azərbaycanla Rusiya arasında dostluq münasibətlərindən bəhs edən Ceyhun Bayramov bildirib ki, ölkələr arasında ticari iqtisadi əlaqələrdə də stabil və pozitiv dinamika var. Görüşdə post-münaqişə dövrünə aid məsələlər müzakirə olundu və Ermənistanla sülh sazişinin imzalanması üçün görülən işlər barədə fikir mübadiləsi apardıq. Bu sazişin imzalanması üçün aktiv faza artıq arxada qalıb. Hazırda Ermənistan tərəfi sülh müqaviləsinin imzalanmasına mane olur və biz gördük ki, danışıqların üçüncü raundunda iştirakdan da imtina etdilər. Azərbaycan üç tərəfli görüşə hazırdır. Ermənistan isə yekun razılıq verməyib. Bu fikirləri isə Rusiyanın Xarici Siyasət İdarəsinin rəhbəri Sergey Lavrov bildirib. O, Ermənistanda yerləşdirilən Avropa İttifaqı missiyasının legitimlik nöqteyi nəzərdən ciddi şübhə doğurduğunu söylüyüb. Ermənistanda yerləşdirilən Avropa İttifaqı missiyasının legitimlik nöqteyi nəzərdən ciddi şübhə doğurduğunu demək olar. O cümlədən onun funksiyası, mandatı, onun müddəti, bu missiyanın Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasına göstərilən səylərə əlavə dəyər qatacağı çoxlu suallar doğurur. Lakin kimlərlə əməkdaşlıq edib etməmək tərəflərin suveren seçimidir. Qarabağda əhalinin humanitar problemlərlə üzləşməməsi üçün lazım addımlar atıldığını deyən Azərbaycanlı nazir Ceyhun Bayramov həmçinin bildirdi ki, Azərbaycan ilk gündən vəziyyətin gərginləşməsinə qarşı olduğunu açıq söylüyüb. Nazir Laçın dəhlizi ilə bağlı məsələyə də toxundu. Azərbaycan tərəfi iki il ərzində dəfələrlə bu dəhlizdən sui-istifadə hallarına dair həm bağlı kanallar vasitəsilə, həm də açıq şəkildə xəbərdarlıq edib. Təəssüf ki, bunun bir xeyri olmadı və vəziyyət etirazlara gətirib çıxardı. Ermənistan tərəfi isə məsələyə dair mövqeyini düzəltməkdən imtina edərək, baş nazir səviyyəsində onların bu məsələyə aidiyyətlərinin olmadığını bəyan etdi. Bizim tələbimiz Azərbaycan vətəndaş cəmiyyətinin səsinin eşidilməsidir. Bütün çətinliklərə baxmayaraq, biz sülh gündəliyinin alternativinin olmadığının tərəfdarıyıq. Praqa bəyanatında 2022-ci ilin oktyabrında imzalanan üç tərəfli Soçi bəyanatında ərazilərin qarşılıqlı tanınmasının vacibliyi vurğulanıb. Həmçinin BMT nizamnaməsi və 1991-ci il Almata bəyannaməsinə uyğun olaraq da dövlətlərin ərazi bütövlüyü və suverenliyi dəstəklənir. Amma Ermənistanın bütün səyləri Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə zərbə vurmağa yönəlib. Bu məsələ haqda nə düşünürsünüz sualına hər iki dövlətin Xarici İşlər Naziri cavab verdi. Praqa və Soçidə qəbul olunan bəyanatlar təkcə ərazi bütövlüyü ilə bağlı deyil, eyni zamanda tərəflərin suverenliyini nəzərdə tutur. Lakin reallıqda bəyanatdan irəli gələn öhdəliklərə əməl olunması ilə bağlı addım və səylərə gəlincə, burada təəssüf ki, hər zaman ardıcıllıq və qətiyyət görmürük. Beynəlxalq səviyyədə razılaşma üçün bu prinsiplərə uyğun gəlməyən sadə addımların elementlərini görürük. Biz separatçılığa yol açan arzulunmaz addımları görürük. Qonşu dövlətlər arasında beynəlxalq hüquqa cavab verən və normal münasibətlərin qurulması istiqamətində hər hansı bir istək yoxdur və Ermənistan tərəfi bir çox öhdəliyə baxmayaraq diplomatik demarş etməyə çalışır. Almata bəyannaməsi açıq sənəddir. Orada nə yazıldığını oxumaq olar. Orada yazılıb ki, Sovet İttifaqının yerinə yaranan yeni dövlətlərin dövlət sərhədləri SSSR çərçivəsində mövcud olan inzibati sərhədlərlə müəyyən olunacaq. Buna daha nəyi əlavə edəcəyimi bilmirəm. Mətbuat konferansından sonra Azərbaycanla Rusiya arasında müttəfiqlik, qarşılıqlı fəaliyyət haqqında bəyannamənin il dönümünə həsr edilən 21-ci əsrdə Rusiya-Azərbaycan münasibətləri, regional təhlükəsizlik kontekstində strateji tərəfdaşlıq mövzusunda konferans keçirilib. Azərbaycanın Xarici İşlər Naziri tədbirdəki çıxışında 30 illik diplomatik əlaqələrin çətin tarixi dövrə ərzində strateji tərəfdaşlıq səviyyəsinin yüksəldiyini qeyd edib. Öz növbəsində Sergey Lavrov bizim münasibətlərimizin əsasını dürüstlük, bərabərlik, mehriban qonşuluq, qarşılıqlı hörmət və bir-birimizin maraqlarının qəbulu təşkil edir, söyləyib. David Nuraşvili, Kəmali Əzizqızı, Fərəc Babayı, Oktay Qasımov, ATV Xəbər. Minalarla mübarizə davam edir. Belə ki, minalardan və partlamamış hərbi sursatlardan təmizləmə üzrə işçi qrupunun Ağdam rayonuna səfəri baş tutub və səfər zamanı təlimlər, eyni zamanda işçi qrupun iclası keçirilib. Daha ətrafı növbəti reportajda.
Minalardan və partlanmamış hərbi sursatlardan təmizləmə üzrə işçi qrupu Ağdama səfər etdi. Səfər çərçivəsində Azərbaycan Mina Təmizləmə Agentliyinin mütəxəssisləri Müdafiə Nazirliyinin humanitar mina təmizləmə fəaliyyətinə cəlb olunan hərbi qulluqçularına təlim keçdi. Ərazimizdə müharibədən sonraki dövrdə humanitar mina axtarma geniş vüsət alıbdı və bütün bu işlə məşğul olan təşkilatların eyni bir qayda ilə işləməsi lazımdır ki, sonucda əhalimiz təhlükəsiz torpaqlara qədəm basa bilsinlər. Səfər iştirakçıları Ağdam-Hindar-Ağcabədi avtomobil yolu layihəsi və Azad Qaraqoyunlu Ağdam magistral qaz kəməri qolu layihəsi ərazilərində mina təmizləmə fəaliyyəti ilə tanış oldular. Biz başlamışıq ən təhlükəli sektordan, hansı ki 01 Hindar layihəsi 01 əfətli kəndi. Yəni bu istiqamətdə, bu isə öz növbəsində 25 hektar ərazini əhatə etməkdədir. Yəni uzun və təhlükəli bir prosesdir. Ağdamda işçi qrupunun iclası da keçirildi. Tədbirdə işğaldan azad edilən ərazilərin mina və partlayıcı qurğulardan təmizlənməsi fəaliyyəti barədə müzakirə aparıldı. Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri Vüqar Süleymanov bildirdi ki, 2020-ci ilin noyabrından indiyədək 282 şəxs mina qurbanı olub. Onlardan 46 nəfəri həyatını itirib, 236 nəfər isə yaralanıb. Minalardan təmizlənmiş ərazilərə gəlincə 20-ci ilin noyabrından bugünə qədər 68 min hektardan çox ərazi təmizlənərək son istifadəçilərə təhvil verilmişdir və bu təmizləmə əməliyyatları zamanı 82 mindən çox mina və partlamamış hərbi sursat aşkar olunaraq zərərsizləşdirilmişdir. Bildirildi ki, mina axtarma işlərində Azərbaycana Türkiyə, Böyük Britaniya, Amerika Birləşmiş Ştatları və Macaristan ən çox dəstək verən ölkələrdəndir. 2020-ci ilin axırından işğaldan azad edilən ərazilərin bərpası və yenidən qurulması üzrə xüsusi əlaqələndirmə qərargahı ümumi fəaliyyəti nəzarətdə saxlayır. Bütün bu proseslərin həyata keçirilməsi üçün əsas şərtlərdən biri olan mina təmizləmədir ki, bu da həm bərpa və yenidən qurma işlərini, həm də Azərbaycan dövlətinin ən əsas vəzifəsi, məqsədi olan insanların bu ərazilərə tam təhlükəsiz şəkildə qaytarılmasını təmin edən işləri öz nəzarətində saxlamaqdadır. Ağdam rayonu üzrə minadan təmizlənməli olan prioritet ərazilər Kəngərli, Sarıcalı və Xıdırlı kəndləri, Hindar-Ağdam avtomobil yolu, Xaçıncay su anbarından gələn kanal və digər şəhər daxili layihələrdir. Qarabağ İqtisadi rayonuna aid olan işğaldan azad olunmuş ərazilərdə ümumilikdə 15% minalardan təmizlənmişdir. Ağdam rayonunda 26%, Füzuli rayonunda 23%, Tərtər rayonunda 15% minalardan təmizlənmişdir. Bir sözlə, 2-ci Qarabağ müharibəsinin başa çatmasından 2 ildən çox vaxt keçməsinə baxmayaraq, minalanmış sahələrlə bağlı problem davam edir. Bu isə azad edilən ərazilərimizə əhalinin köçürülməsinə və infrastruktur işlərini ləng edir. Ayşən Cümşudova, Pərviz İmranoğlu, Elgün Qəmbərov, ASTV Xəbər. Və elə yeri gəlmişkən işğaldan azad edilən ərazilərə böyük qayıdışın 3-cü mərhələsi başlayıb. Zəngilan rayonu Nağalı kəndinin növbəti 20 ailə 94 nəfər yəni köçürülür və ailələrdən 10-u Ağalıya artıq yola salınıb. Martın 3-ündə isə daha 10 ailə yola salınacaq. Zəngilanda sözün əsl mənasında bayram abhavası hiss edilir. O çərşənbəsini daha 50 nəfər öz evində, öz yurdunda qeyd edir. Köçürülən keçmiş məcburi köçkünlərin böyük qismi ağır şəraitdə yaşayanlardır. Köç prosesinin növbəti aylarda da davam edəcəyi planlaşdırılır. 44 nəfərdən ibarət 10 ailə martın 3-ündə köçürüləcək. Xeyirli olsun, kim gəlib? Gəlib böyük oğlum, nəvələrim, bir də nəticəm. Bu bayramda təəssüratlarınız necədir, hisslərinizi eşidək? Nə bilim, mən yüksək, belə söz tapıram deməyə. Burada gəldiniz öz evimizdə, artıq öz evinizdəsiniz, şərait necədir, qanəyim tanış olun. Çox əlaq, heç kənddə o vaxt yaşayanda belə deyil. Çox gözəl evin quruluşları, sırayla düzülməsi, abadlıq işləri, hər şey gözəldir. Sakinlər müvafiq qurumlar tərəfindən peşə ixtisaslarına və bacarıqlarına uyğun işlə təmin ediləcəklər. Onlar müxtəlif dövlət qurumlarında, ictimai iaşə obyektlərində, tikinti şirkətlərində, tikiş fabrikində çalışacaqlar. Məşğulluq məsələlərini həll etmişik. Müvafiq dövlət qurumları bu prosesi həyata keçirdiblər və qeyd edim ki, onlar dövlət orqanlarında, eyni zamanda xidmət sahələrində, ictimai yaşa obyektlərində, kənd sərfatı sahəsində, tekstil fabriklərində və bir neçə sahələrdə işləyəcəklər.
Köçürülən əhaliyə xidmət üçün Ağalıda Hökumət Xidmətləri Mərkəzi, məktəb, bağça, bank, poçt, ictimai yayış obyektləri mövcuddur. Böyük qayıdış layihəsi çərçivəsində bugünə kimi Zəngilan rayonu Ağalı kəndinə 86 ailə 420 nəfər köçürülüb. Uğur olsun sizə. Buyurun, xanımınızla inşallah. Sağ olun. Nuray Mustafa, Ayşəm Rüstəmova, AzTV Xəbər. Belə hörmətli tamaşaçılar, saatın əsas xəbərlərini təqdim etdik. Sağ olun, sağlıqla qalın.